Leykemiyə ilə mübarizə İctimai Birliyinin gənc könüllüləri İrfan Şəmmədli və Ehtibar Allahverdiyev 9 noyabr Beynəlxalq Bayraq gününə özəl olaraq Azərbaycan Leykoz üçün oxu klipinin təqdimatını keçirdilər. Klipin ideya müəllifi, birliyimizin könüllüsü, rejissor, təşkilatçılıq və reklam işləri üzrə koordinator İrfan bəy Şəmmədlidir. İstədik ki, belə vətənpərvərlik mövzusunda olan bir mahnı olsun və ona görə biz o mahnını seçdik. Həqiqətən böyük bir yükdür və böyük bir şeydir bu. Hər bir kəsin öz problemi, öz işi olduğuna görə onların hamısını bir yerə toplamaq biraz çətin oldu. Amma ən çox dəstək olanlar elə burada gördüklərdirsi. Bu işimiz də bayraq günü ilə əlaqədar oldu. Biz inşallah hər bayramlarda bu cür işləri planlaşdırırıq. Təqdimata bir çox könüllülərlə yanaşı, gənclərə dəstək üçün tanınan simalar da qatıldı. Önəmli olan peşəkarlıq, yəni qeyri-peşəkarlıqdır. Önəmli olan bir iş üçün, bir iş üçün ürək qoymaqdır. Çox gözəl Allah təsərrüfatı. Təbrik edirik. Çox xoşum gəldi. Mənim üçün bu klip bugünə kimi gördüm, ən peşəkar klipidir. Biz də bir təşkilat kimi həmişə yanınızdayıq. Bacardığımız qədər uşaqlarımıza bir yerdə kömək eləməliyik. Çünki biz yalnız birlikdə biz güclüyük. Gənc olmaqlarına baxmayaraq, birlik olub gözəl iş ərsəyə gətirən gənclər bu haqda Elə Lider maqazinə danışdılar. Gələcəyə atdığımız məncə ilk addımdır. Uğurlu olacaq. Uşaqlar üçün yəni bir manat bir candır dedik və oxuduq. Sevinirəm ki, bu işdə iştirak etdim. Çox əla keçdi. Yəni, əslində, belə işlər görmək, həyatımızda irəliləyişlər edəmək çox gözəldir. Uşaqların, daha çox uşaqların qalib gəlməsi üçün əlimdən gələni etməliyəm. Gənclər bizim gələcəyimizdir. Sadəcə insanın içindən gəlməlidir. Kim hansı yolu seçəcəksə, o yolda da addımlayacaq. Əgər bir işə ürəklə yanaşırsansa, sənin üçün heç bir çətinlik yoxdur. Və hələ ki, insanoğlu qarşısına bir məqsəd qoyubsa, fərqi yoxdur onun çətinliyi, ona nail olacaq. Biz də yolunuz açıq, uğurlarınızın davamı gəlsin deyirik.